Haradasan? Ha, gözlə bir daha mən kasmet damı çəkib gəlirəm. Mən olmadım sən. Yox, yox. Dur, biraz komanda zət çəkəcəydim. Hə, şunlar. Onlar bir tərəfdən belə şeydir. Tuta bilərsən bilən belə. Şimdi ondan vuracağım da, şimdi üzüm təmizliyim. Kızla görüş edirəm bak, tanarlı krem zaten, tamam. Yok, sen durma. Üzü 40'ydın değil mi? Ha? Üzü 40'ydın. Yok, tane böyle üzü tüşlü yapışır da. Vay da, ben səhv götürmüşəm. Bunun tündü var idi, öyle bir belə eləyəndə izi getmir. Yapışıb qalır da, başa düşünür, bu pislərdəndir. Kloka səhv qoyub, ona bunu vurmuyum. Özünə götürsən, ha? Ha. Ha? Başıma sıracaqsan, ha? Ayo Allah razı olsun. Onda bir tane kosmet kamı çekip gelirim. Pomada zat vururum gelirim. Tərəsirəm deyin, burada çekirəm. Evde çeke bilmiyorum. Kosmet kadı. Cavanıq da deyirəm, vururuq da. Yaxşıdır. Mesela burada pomadam da var. Evvel hansı pomadalardan gelirdi? O vaxtı. Bunlardan var idi. Pomada kadınlar çekir. Yo, bu kişi içindir, dayı. Yo, indi kişi için çıkıyor. Hadi bak, o bu kişi içindir. Kişi için çıkıyor, dayı. Bu kavam, ama dayı. Yo da, bu insanı cavanlaştırır. Maşallah, siz de cavan insansınız. Ben burada çekeyim, siz kimi cavan oğlum. Cavanlaştırır. Ha? 5 ildən sonra bütün gözün yığışır ki olacak. Taktıracağım da özümü, dayı. Taktıracağım. Kızla görüşe gelirim. Deyip ki, bu sene de, o beni bir pomada, nem, tanarlı kremle çekmezsen, bana yakın durma. Dayı, hoşunuza geldiyse bundan verə bilərik. Adı yok artık. Ha? Adı ne varsa. Cavanlaşın da biraz. Adam ben cavanlaşmayı yok. Benim oğlandan da ondan çekmez. Doğrudan ha da. Nedense. Hakikaten bundan bak, məsələ etdi pomada. Sen bilirsin. Məsələ etdi. Yani bunu hiç ata balıya vermez. Mən size yancı belə göstereyim. Yok. Ha, çok sağ, çok sağ ol. Ha, onda benimle geldim tez. Kosmetika ile pomadamı çekip gelirim. Hayır, buna maalesef değil. Yok, yok. Bu tanarlıdır, krem çekmeliyim öyle, kızla ona öyle. Ha, gelirim, bir tane pomadanı çekip gelirim. Bu çok pahalıdır, bunu ben vurabilmem. Mənə pis baxırsınız, değil mi siz? Yok, hala hoş. Ha? Yok, hoş derim. Yok, kosmetika senin onlara pis baxırsınız, değil mi? Ay, şuman, yok, ne bakıram ben? Tada mani olmadım size ha? Yo yo yo, hoş. Ben iyiyim ben arkadaşım. Ömerli başı cavanlaştım ya dayı. Kadınlar dolmur onunla. Yo, bu kişiler için değil dayı. Şimdi bunu vurdun ne olmaz? Şimdi bunu vuram indi kızla görüşü normal. Caban yüz kırışlar yatları gelir de Ömerli başı. Yok, hakikaten ciddi deyirəm daha. Vur, vur, ev yok diye. Yok, siz bana bilirəm, pis bakırsınız. Yok, yok. Gel bunu size hediye verin bana. Yok, hiç yok, ben elim. Yok, yok. Yok, yo, lazım, bu kalsın da yani. Yok, yok, yok. Ha? Bize? Biraz böyle gelin. Sizin de bu. Bir saniye gözlüyüm. Gözlüyüm, söz veririm, söz veririm. Bizim değil. Yok, onu demirəm, bilirəm, söz soruşdu. Bir saniye, bak, bak. Burası şimdi. Bir saniye, bir saniye, hanım, aydınlaştıralım. Hansı kız? Bu sumka sizindir. Kimindir? Bunlar ben hanım. Sizin de bu? Yok, yok, yok. Bu, ha? Bizimle beraber. Siz, sumka sende? Yok, yok. Bu.
Hansı xanım? Bilmem, ben bara patlarım. Bu da xanımındır, sizin de bu. Yok, bizim de. Ben harada inanım ki bu sizin de ya sizin de. Bilmem, keçir de dedi, durdun. Ha? Dedi, bir deyir, dedi, bana deyip geldim. Bu sizin, sizin yanınızda da var. Ben tutan yanımda duracağım, onu mənim adet ondan açsın. Sen çıkın. Kimindir burada? Bunu götürün da buradan. Yeri koşulur. Ha buyurun gel. Bunu da aça bilər deyiz bunu. Açmak olmaz. Bizim ne iyi? Bilirəm, bu bilirsiniz nədir? Yok. Ha? Bu narkotikdir. Necə? Yok, adam böyle şeyle zarafat eləməz. Kız bize dedi ki, buna bakın, getirəm tuvalete gələm. Tuvalet yok, burada bir dənə deyil. Görün nə qədərdir. Bunu siz məsuliyyətini çıxa biləcəksiniz altına. Bizim deyil axı, biz necə var? Xanımlardan çıxıb. Xanımlardan çıxmayın, xanımın olsa xanım. Yəni o xanım gəlsin, o gəlsin onu apararız, gəlməsə siz apararız. Siz gördünüz mən onu ömrümdə görməmişəm. Ki bu sizindir də demə. Gün üzümüzü kəsəcəm, zəng elə, zəng elə. Onda siz de izahat yazacaksınız. Akşama kadar, akşama kadar burada duruyoruz. Akşama kadar bunu duranda bunun tadına baka baka duracak. Siz de ona bakarsınız. Bugün ne gün bir daha... Bu sunkan mahindir, bir daha xanım tapışırdı. O indi xanım verdi mənim. Bir daha siz... Mən değil, zaman uşaq seni kardeş. Bir gəldi, iki dəqiqə, bax gəlinəm, bilməm, daha gəlinəm. O gəlməsə sizi götürəcək, ha? Bir məsələ görmüşəm burada, samadanla. Yox, özün də dadına baxdın, dadına baxdın necə idi dadı, amma həqiqət. Dadını vallaha, mən heç də başa düşmədim. O dadı sonradan gələcək, dadına da. Müşah dadı bildirdim, müşah dadı qız deyil, o mən deyil. Qız müşahı nə inir ki? Mən də bilmirsiniz. Siz kimsiniz? Sən eşitliyə bir anaqsan, yox, diqqətlə, qulaq as. Qıyla sistemində işləyirik. Siz kimsiniz? Sual verirsən də ağlın, qıyla sistemində işləyirik. Qıyla sistemində göstərilmir. Qıyla sistemində vəsiqə göstərilmir. Qızlar, Allah yolunda, mənə xərək olu verin də. Saqqala əldən tapmışsan. Ha? Saqqala əldən tapmışsan. Lezva yoxdur da qıxmağa, lezva pulu verin, ha? Bilənirsən. Bilənmirəm, pul yığıram. Deyib, qızılız adı ver. Sağdını ver. Ver, ver. Hə, ver deyib, yox, acını ölürəm, əməl. Bir ay deyim. Bu telefon kim indi? Ya, onun diyəsi yazıqdır. Yolun qızına ürək açır, deyib, biz əli ürək açır, deyib. Yox, qız nişan düzünü verir, deyib, mənə, gördünüz, ürəklidir. Deyib, qız. İçində yeməli bir şey var. Yok. Anda ne yiyirəm bunu? Qolundaşını verə bilərsən, ha? Bu hədiyədir. Hədiyədir, sən də mənə hədiyə verir. Yok. Ha? Bunun onu dəyişək, elə o baxa. Ola bilməz axı. Sən bu 5 kürşənin xətirinə. Bunu satmaq... Nə pasan? Bahalı sağlı verin, sağlı eləyərsən. Bahalı yanaşan, bir çörək düşürə çalmaq sana. Çörəkdən də çox düşür, bir də marketdən məktəsin. Sən də verin, Fərid də, sən də götürmə. Ha, metro kartını. Metro kartı. Mən belə metroya buraxarlar sizi. Niyə buraxmıyorsun? Götür, götür. Ha? 2 manat. 2 manat 3 qəpik var. 2 manat nə qədər? 20 qəpikdən çoxdur 2 manat. Də yay günə belə gəlmişəm də. Ha bu kondisioneridir, bu altına səhər vurur. Ayaqqabını da verdi, mən... Yox, da çox çəkdim. Yox, nə olar ki, mən qızlardan ayaqqabı ala bilmərəm də. Ayaqqabın qəşək. Bundan belə su içmək olur da, belə. Hə, olur. Hə? Olur. Bu hansıdır, sağdır, sol. Üzəm, mən təmizkər dilənçiyəm, bax, qəpiyi bunun üstünə qoyaram. Bir dəfə qarnını doya bilərik olmasa? Bir dəfə nə bir çox. Yox, mənim mürazimərim çoxdur. Hə? O nədir şey? Adıma görə ver də, 200 manatına də. Yox, bu nədir şey? Bu neçə manat, bu nədir şey? İmkanı yoxdur, ala inan. Bundan maşın almaq olur özü? Yox, belə maşın yox, belə dönərlə ayran ala bilərsən. Ayaqqabıya baxım.
olmasın sevgilimiz xəyanət eləsin, nə edərsiz? Vecim almaram, çıxıb gedir. Necə vecim almaram? 3 illik sevgilimdir, nətər vecim almayam? Girim də qovuza gedim ora. Heç nə edəmədim də qovuza girib gedirəm yanından keçirəm. Harada sevgilim? Deyə orada qızla oturub. Qoy otursun. Nətər yana otursun? Oturub da. Oturmasın da. Niyə? Acıq çıxmalıyam mən onunla. Hə? Acıq çıxmalıyam. Mən onun yanından keçmişsiniz. Ha. Yaxşı yan keçir. Və o kimdir? Mən xalası qızıyam. Necəm xalası qızı? Xalaşaq yox biz. Sağ ol, sən necəsən? Hara gəyirsiniz? Mən gəzməyəm. Nəyində? Bundan bir yaxın çıxıb damıca. Hə, çəkmir. Niyə? Utanmırsan sən? Hə? Sevdiyimdir. Sən sevdiyim. Sən yox edə. Aa, xəstəsən sən bir yaxın. O niyə əlinə girib sən? Dedi qoluna girim də. Niyə girirsən ki qoluna? Yaxşı idi. Hara gedirdin ki? Nə yaxşı idi? Oppala. Orada mənim sevgilim oturur, qızla oturur, mənə xəyanət edir. Olar mən sizin qovuza girim, oradan keçeyim. Bu nəyəsə problem yox, hələ? Yox, nə problemi, o qızla oturur, üçün bir sevgilim mi, xeyir olar. Gəl buraya gəlir. Yox, nə, o kimdir, bircə də giriyoruz, deyil. Buyur, qədər. O mənə oradan girdi, şimdi belə bir şey. Ora haraydı? O kimdir? Ha? O kimdir? O, tanımırsan ki onu? Yox. Xalam qızı. Nə xəyan xalam? Sən bunu nəyəsən, mənə çatmaq? Ay, heç nəyə gəlirdin, qabaş dedi, belə bir hərəkət edir. Mən bəyaxdan düşüb dağımıza tanımıram. O kimdir? Xəyanət eləmirdin ondan mənə. Nə xəyanə, xalam qızın, deyirəm, nə xəyanət. Sən abim bəyaxdan yanına düşüb gəlir, dağımıza düşüb. Tanımıram. Hə? Özə düşmür, əlindən su aparırsan. Əlimi yox, qulaq əsən, bu qız nəsə alışın verir, nəyəm var? Yox, o bəyaxdan siz kimsiniz? Yox, sən yutam atın. Sevgilindir, hə? Yavrum. Bir də damatın öz sevgilin olar, başqasını sevgilin yaxın. Gəlin, burad, nəsə hərəkət olur. Telefonlar, hə? Ağabey, kızın elinden niye tutursan? Eşitirəm, nəsə? Elinden niye tutursan? Deyirəm, eşitirəm, nəsə? Deyirəm, mən deyirəm, kızın elinden niye tutursan sən? Sən kızın yanındasın, kızın yanında olduğun yaxşı olur. Kızın yanında deyirəm, ben kısa olmam. Endirimin yüksek faizine